Sübhan Bey, deməli 20 yanvar hadisələri ümumiyyətlə 90-cı illərin əvvəllərində artıq azərbaycanlıların azadlıq həvəsi, müstəqillik həvəsi, müstəqil dövlət həvəsi deyə bilərikmi ki, SSR-nin süqutuna səbəb olan ən başlıca amil oldu? Bəli, burada... Yəni bunu demək üçün əsaslarımız nədir? Tarixi əsaslar. Tarixi əsaslar bundan ibarətdir ki, biz əsas nədir burada? Hadisə baş verdi, Azərbaycan xalqı meydandan qaçmadı və meydanda idi. Hadisə baş verdi, Azərbaycan xalqı 2 milyon insandan şəhidini dəfn elədi. Heç bir yerdə olmayıb bu hadisə. Üçüncü bir məsələ, bizim istəyimiz nədir? Üstəngi bayrağımız meydanlarda dalğalandı. Dördüncü bir məsələ, şəhidlərimizi şəhidlər xiyabanı statusu verdik. Bu da çox mühümdür. Siz ondan əvvələ baxaq mı? Şəhid statusu bizdə nə vaxtdan şəhidlər xiyabanı olub? Yəni, Sovet İmperiyası vaxtında biz yazıldıq həlaç olanlar, ölənlər. Elə mi? Amma şəhidlər xəbana biz yazıq ki, Azərbaycan şəhidləri. Və beşinci bir məsələdir ki, burada Sovet İmperiyası digər ölkələrə bu qədər qoşun sayında hərbi hissə, hərbi birləşmə göndərməmişdir. Düzdür, fərqli ölkələrdə bu baş vermişdir. Amma bu qədər yox. Təxminən eyni hadisələr. Bakıda kim vardı? SSR-in Daxili İşlər Naziri, Müdafiə Naziri və Detxanın sədr müavini. Amma Bakıda ən dəhşətli cinayətlər baş verdi. Ən dəhşətli. Və təki Bakı ilə yox. Digər tərəfdə qoşunlar, bilirsiniz ki, Neftçalıya getdi. Böyük hərbi hissəsi vardı Rusiyanın və Lənkərana getdi. Orada da Rusiyanın hərbi hissəsi vardı. Orada da qırğınlar törədildi. Yəni bu balaca yəni orada da həmin vəziyyət. Yenə də xalqın milli azadlıq hissini boğa bilmədilər. Yəni biz həmin hadisə ona görə deyirik ki, 20 yanvar hadisəsi bizi dövlət müstəqilliyinə aparan müqəddəs yol oldu.